Verilişin sponsorları: Sosna İstehsal Toptan Satış Qapalı Səhmdar Cəmiyyəti, Körpü Mebel və M2U Butik. Xeyir olsun dəyərli tamaşaçılar. Bugün də başladıq. Günorta şousudursa demək ki, Kanal S-də Mikail Gülədinoğlunu görürsünüz. Mikaili də görürsünüzsə, deməli, Kanal S-də Mikaillə 5 gün şousu başladı. Kimlər var, kimlər? Bəyin oğurlanması filmi yadıma düşür. Orada o tam ürəklə Allah rəhmət eləsin Yaşar Nuriyə, o ki evə gəlir, deyir, əşi gör kimlər gəlib, yeməyimdən yeyin, suyumdan içindiz, deyir orada. Düzdür, müdaxilə də olur. Bizim prodüser də elə bir ki, bu məqamda deməli idi ki, Mikail, dur, dur o toğlunu kəs, mən də ona işarə eləməli idim ki, yeri deyil, toğlu vaxtıdır, uzaq başı çay ola bilər. Bəli, çayı da Elşan dostumuz az sonra gətirəcək. Hər şey yaxşıdır, Elşan. Hər şey əladır. Dəyərli operator dostlarımız bugün səhər tezdəndən buradadılar. Səhər verilişindən sonra İsa ilə Elyarın biraz bundan öncə verilişini də çəkirdilər. Çox gözəl də qonaqlar var idi, dəyərli qonaqlar var idi, izləyirdim. Eyni zamanda Xarı Bülbül instrumental ansamblında burada görürəm Ərdəfə Firdovsi Məhmədli. Eyni zamanda kollektivin hər bir üzvü var olun, eşq olsun. Təşəkkürlər, mənlə bərabərsiniz. Eyni zamanda bugün bir qrup da bizlərlə bərabərdir. Mən burada Nofəl də, bəli, bəli. Şərur qrupunu mən salamlayıram, az sonra dəvət edəcəm, belə desin, salistinizi də. Nofəl bəy, siz də xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Nofəl adı mənə əzizdir, çox doğmadır. Allah mənim Nofəl qardaşıma rəhmət eləsin və onun adaşları da, belə deyək, torpağı san yaşasınlar, söyləyirəm. Çünki o Nofəl adı gələndə istər-istəməz o mənə, belə deyək, bir doğmalıq var, bir istilik var. Kollektivin hər bir üzvü də var olsun söylüyürük. Kimlər var, kimlər? Qonaqlarımızdan biri ola bilər ki, bugün göydən gəlsin, amma bilmirəm necə gələcək. Elə veriş başlayan məqamdan, yəni verişdən biraz öncədən sual verir. Sual, indi bilmirəm, ötən verişlərdə o mənim verişimə necə gəlib, Tarkan kimi yəni yerdən çıxıb, bilmirəm. Amma hər halda bugün kəndir, təəssüf kəndir gətirməyib prodüserimiz, yoxsa kəndirlə gələrdi. Krana da indi bilmirəm də, o...
o qədər də çəkisi yoxdur deyim, amma istənilən yerdən gələ bilər. Mən istəyirəm sevə-sevə dəvət edeyim artıq qonaqlarımızı, hər biri xoş gəliblər. Həqiqətən mən onların hər birini çox istəyirəm, xətirləri əzizdir mənim üçün. Buyursun, gəlsin, nə göydən gəlsin, belə deyir, nə kənardan gəlsin, elə baxın, gəl, belə gəlsin. Günlər gələcək, günlər. Günlar, sənə yaxa mikrofonu verməyiblər. Günlar Zeynalova. Günlar, xoş gəlmişsən. Əvvəla hər kəsi salamlayıram. Çox sağ ol dəvətinə görə, əziz dostum. Keçmiş bayramını da təbrik edirəm. Nasıl bayram? Novruz bayramı. Hə, bayram. Bilirsən, mən o bayramı çox istəyirəm. Bəli, çox sevirsən o bayramı. Bir daha təşəkkür edirəm. Təşəkkürlər, əzizim. Var ol, biz sənlə dəfələrlə görüşmüşük verilişlərdə. İndi bilmirəm, o sual bugünləri Kanal S-in həyəcanı idi. Nə idi ki, mən hardan gələcəm Mikayıl? Gələn verilişlərdə indi Elvinə demişəm, müxtəlif şəkildə, yox biz səni nəzərə alacaq. Prodüserimiz deyir ki, pırpırla gələr. Pırpır deyəndə o pırpır deyir, mən helikopter deyirəm. İndi yəqin onlarda pırpır deyirlər ona. Digər qonaqlarımızı mən dəvət eləyəcəm ki, Şərir qrupunun adını çəkdim. Şərir qrupu, belə deyək də, kifayət qədər tanınıb, sevilir, istər öz bölgəsində, istərsə də belə deyək də, müəyyən tədbirlərdə də biz görüşmüşük onlarla bərabər. Bugün də onların ifalarını dinləyəcəyik bərabər şəkildə, yəni qrup şəkildə, amma onların salisti də var ki, bir neçə müddət bundan öncə də digər televiziyada həmin oğlanın ifalarını eşitmişəm. Elə günlər sənlə bərabər idi həmin layihədə, o layihədə sayılıb seçilən belə deyək, səslər var idi ki, o səslərdən də biri bugün Şərir qrupu ilə bərabər çalışır. Xoş gəlib Rəşad dostumuz, səfa gətirib Rəşad Əskərov. Buyur, Rəşad, xoş gəlmişsən. Rəşad, hər vaxtın xeyir olsun. Hər vaxtınız xeyir olsun. Salamlayıram hər kəsi. Ekranda qarşısında əyləşən tamaşaçılarımızı da salamlayıram. Təşəkkür edirəm dəvətiniz üçün. Rəhbərliyinizə, sizə çox sağ olun. Prodüserimiz deyir ki, yaxşı danışırsan belə. Danışmağın var yaxşı. Yox, o qədər də yox. Zarafat edirəm. Deyir ki, çox sual vermə, çox danışan deyil. Niyə bəs bu sahədə olanlar belə çox da utancaq deyillər? Yoxsa sən... Təbiətin belədir, biraz. Aha. Eyni təbiətdə olan dostlarımızdan birini mən dəvət eləyəcəm bu məqamda. Həqiqətən, yəni bu cür söyləyirəm. Çünki o, elə deyək, davranışından xoşum gəlir. Bu yaxınlarda Allah can sağlığı versin. Sənin evladların %100 baxırlar. Adları necə idi onların? Dilbər Yusif. Hə, Dilbər başqadır. Sizin fanatınızdır. Hə, Dilbər da fanatdır. Dilbəri öpürəm, bağrıma basıram. Eləcə də Yusif də bizə tamaşa eləyir. Dilbər məndən əl çəkmədi. O Yusif'in toyunda məndən əl çəkmədi. Çox sağ ol gəldiyinə görə, sahib seçildiyinə görə. Həqiqətən çox sağ ol, bizim məndə. Dost-dostun yanında olmalıdır. Bəli, sözümün canında odur ki, həmin tədbirdə də həmin oğlanı gördüm. İfaları, təbii ki, çox fərqli ifaları var. Bugün də digər televiziyada gördüm, öz müəllimi ilə bərabər idi. Xoş gəlib bizim Cahangir, səfa gətirib Cahangir Əliyev. Cahangir, gəl. Görürsən, sənə mahnı vermirlər, gör. Musiqiçilər belədir, hörmət eləməyib deyə musiqisiz gəlsin. Mən əvəzində hörmət eləyirəm. Zahangir, xoş gəlmişsən. Salamlıyorum hər birinizi, hər vaxtınız xeyr olsun. Mikayıl, dəvətinizə görə sağ olun. Kanal S kollektivinə minnətdarlığımı bildirirəm sizlərə, dəyərli musiqiçilərimizə. Bütün xalqımızın bu Ramazan bayram münasibəti ilə təbrik edirəm. Tutulan oruclar, qılınan namazlar inşallah qəbul olunsun deyirəm. Amin, amin. Allah hər birinizə də, elimizə, obamıza can sağlığı versin. Elimizə də, obamıza da bayramlar yaraşır zatən. Və bugün, belə deyək də, günlər sizi duet şəkilində də, bu yaxında klipdə də gördük. Çox da bəyənildi. Yəni, o klipin ərsəyə gəlməsində, öncə belə deyək də, təklif kimdən gəldi? Cahangir təklif elədi. Bəli, bəli, Cahangir. Çox sağ olsun, amma çox gözəldir. Yəni, bir layihəydi. Mən çox sevdim. Ümumiyyətlə, bundan öncə duet şəklində ifanız olmuşdu. Günlər sənin və yaxud da Cahangir sənin. Mənim olmuşdu, amma üzə çıxara bilməmişdi. Niyə? Müəyyən səbəblər var. Müəyyən səbəblər. Kimdən oxumuşdun? Gülyas xanımın tələbəsi olub, Fərqani xanım.
Fərqanə xanım. Onunla iyi fayda. Bu səbəb necə oldu? Klip çəkdirdiniz. Klip də çəkilib. Sadə video rolik çəkilmişdi ona. Sadəcə bir çarx çəkilmişdi. Bir çarx. Ay niyə bəs efirə getmədi? Efirə niyə yəni üzə çıxmadı? Bir balaca imkan dairəsi ona əlverişli olmadı deyə alınmadı. Amma bu klipi, bu mahnını aha. Fərqanə ilə düşməsən yoxsa? Yox, estağfurullah, həmkarımdır. Yox, Siman dəyişdi, ona görə deyir. bu mahnını isə hikayəsən məni yaxşı tanıyırsan axı. Yo, səni yaxşı tanıdığıma görə deyirəm. Elə bax. Narahat eləyirəm əzizim. Buyur Zahangir, buyur. Bu mahnının hər şeyə gəlməyinə görə mənim bir dəyərli qardaşım var. Hal-hazırda inanırım ki, izləyirlər. Ona sağ olsun deyirəm. Yəni bəzi məsələlərdə kömək eləyib, müəyyən yol göstərib sağ olsun və mən də duet ortağı kimi Gülnar xanımı seçdim. Gülnar xanımı əslində mən 2011-ci ildən tanıyıram. O vaxtı qonşu kanalların birində eyni layihədə yarışmada iştirak etmişdik. Muğam müsabiqəsi idi də, yoxsa? Yox. Şov proqramı. Tanıdım sənin layihəsi var. Bəli, Zaur Bəxşəli. Həm canımıza ağrım bir layihəsi var. Bu arada həm onu salamlayıram, ona da böyük minnətdarlığımı bildirirəm ki, nəyə görə? Bizə çox dəstək olur. Mənə bu dəqiqənin özündə də o insan dəstək olur. Buradan da sağ olsun deyirəm, var olsun. Hər neçə il keçir fərq etmir, amma həmişə dəstək olublar bizə. Rəşad, sən də layihələrin birində idin, mən vurğuladım ki, o layihədədir, yəni səni tanıdılar. Zaur müəllimi də mən də salamlayıram buradan. Zaur müəllim istedadlı oğlandı, yəni səslərə dəyər verdiyi üçün mənə də bəyənmişdi, dəvət eləmişdi. Sağ olsun. Sən də Şərurdan birbaşa gəlmişdin, yoxsa? Yox, mən başda yaşayıram. Yo, bildim, yəni əsl kök Şərur qrupudur deyə. Bəli, Şərurdanım. Şərurdansız. Yəni orada amma bölgələrlə idi də. Yoxsa ümumiyyətlə istedadların hər biri dəvətli idilər? Bəli, bəli. Hər birini dəvət eləyirdi. Yox idi. Az sonra ifanı eşidəcək, canlı ifalar da olacaq. Hə, canlı olacaq. Eləmi, Cahangir də, Rəşad da, Günlar da hər birindən canlı ifalar olacaq. Vaxtımız nə qədərdir, dostlar? Aha, mən sponsorlardan istəyirəm danışam, daha sonra keçid alaq ifalara. Xüsusi sponsorumuz Sasna şirkəti, Azərbaycanın yerli brendi olan Sasna, laminat, parket, MDF, fanera, pol tahtası istehsalı ilə məşğuldur. Həm Azərbaycanın bütün bölgələrinə, eləcə də xarici ölkələrə, həm toptan, həm də pərakəndə satışı var. 055-244-31-64, 070-353-5327 nömrəsi aktiv dəlaqə saxlaya bilərsiniz. Digər bir sponsorumuz Körpü Mebeldir. Dizaynda, müxtəlif dizaynda hazırlanan, evinizi bəzəyəcək Körpü Mebel sizə təklif edir ki, həm bayram ərəfəsi də bayram endirimlərindən də yararlanın. Odur ki, 055-585-86-64, 055-388-86-64 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Digər bir sponsorumuz NTU Butikdir. Əziz xanımlar, həm böyük ölçüdə, həm kiçik ölçüdə ziyafət geyimləri var, istənilən ölçüdə gündəlik geyimlər də var ki, çantalar da var, ayaqqabılar da var, siz əldə edə bilərsiniz. Başkanov qəsəbəsi Agümolun 3-cü mərtəbəsində, NTU Butikdə 051-968-82-82, 099-968-82-82 telefon nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Digər təşəkkürüm Butasova Divan Kresto fabrikinə də, hər növ Divan Kresto satışı da, sifarişi də var, siz əlaqə saxlayın Butasova Divan Kresto fabriki ilə 077-717-11-19, 077-717-11-19. Təşəkkürlərimiz hələ ki bu qədər və şəhər nömrəsindən, yəni 012-562-21-23 və eləcə də mobil operator vasitəsi ilə əlaqə saxlaya bilərsiniz 050-291-42-42 nömrəsinə. Və mobil operatordan gördüyünüz nömrə ki var 050-291-42-42 telefon nömrəsinə SMS-lərinizi yazın. Eyni zamanda dediyim kimi şəhər nömrəsi də var 562-21-23 nömrəsi ilə canlı bağlantı da yarada bilərsiniz. Ürəyinizdən gələn sifarişi də edə bilərsiniz. Ürəkdən gələn sözlərinizi də vurğulaya bilərsiniz. Bugünkü qonaqlarımızın hər birinə, çünki bu günləri burada Rəşadı görürsünüzsə, demək ki, Şərur qrupu buradadır. Burada bizim çox dəyəri Gülnarı da görürsünüzsə, eləcə də Cahangir də görürsünüzsə, demək ki, bura çox maraqlı olacaq, gözəl avazlar eşidiləcək. Mənə çox yazırlar ki, belə deyək də, daha çox gənc ifaçıları da dəvət edin, biz onları da dinləmək istəyirik, dinləyəcəksiniz. Reklamlardan dərhal sonra, o duet ki deyirdi ya, o dueti eşidəcəksiniz reklamlar. Gel bir ömürlüğü benim sultanım ol yar.
Teşekkürler, bravo, bravo Cahangir Gülnar. Güzel bir dueti. Zaten ben eşitmiştim, istedim ki bugün benim programımda izleyen tamaşaçılarımız da dinlesinler. Eyni zamanda az sonra zaten o SMS'ler ki var, ben o verişten sonra SMS'leri de gözden keçirirəm. Tam eminlikle söylüyorum ki, tam məsuliyyətimle, hoş sözler tabii ki yazılacak. Çünkü siz bir məktəb keçmişsiniz. Yani belə deyək də, birdən-birə peyda olub, istedadı olmaq başqa məsələdir. Yəni səsim var istedadı, amma bir də var ki o istedadı cilalamaq, o məktəbi keçmək. Sizin hər biriniz o məktəbi layiqincə keçmişsiniz, ustadlardan dərs keçmişsiniz. Və mən buradan Respublikanın əməkdar artisti Sevinç xanım Sarıyevanı salamlamaq istəyirəm. Respublikamızın xarq artisti Gülyana xanımı salamlayıram ki, Gülyas xanımla və Mikail üzr istəyirəm, sözünü kəsdim, onlarla bərabər mənim üzərimdə həqiqətən çox əziyyət çəkmiş. Keçən dəfə toyda gördünüz onu, şənlikdə gördünüz. Arif müəllim. Arif İsmailov. Mən salamlayıram Arif İsmailov. Arif İsmailov insan mənim dostumdur. Və mən bu yaxınlarda dəvət eləyəcəm Arifi də. O insan çox olacaq. Güclü müəllimdir. Yəni belə deyim, ustad sənətkardır. Bəli, pedagog. Allah ömür versin həqiqətən. Onun mənim üzərimdə böyük əziyyətləri olub. Var olsun və siz də layiqincə, belə deyək də, həm adları çəkirsiniz, gərəkir ki o adlar mütləq çəkilməlidir, ustadların, sizə dərs deyənlərin adını. Eşq olsun, gözəl alınıb duetinizdə. Mahnıya görə də Rubail Əzimova minnətdarlığımı bildirirəm. Rubailindir. Bəli, mahnı, musiqi, söz, hamısı Rubail və aranjman da elə Rubailin özünə aid. Bəli, sadəcə bizə qalan o olub ki, ifa etmək və salam. Neçəyə almışsınız mahnı? Yox, onu sir olaraq saxlayırıq. Aha, amma yəni, danış mikrofonunu. Yəni, o mənlik deyil əslində, indi o Cahangirlikdir. Apolun Cahangirlikdir. Yoxsa səndən alıb, özünə aparıb. Yox. Prodüser deyib ki, ola bilər kreditlə də götürəm. Ola bilər. Nə ola ki? Əsas odur ki, üstəsindən gəlmişsin. Hətta hər şey ola bilər. Hər şey ola bilər. Deyəsən, olub. Yox, əvvəl olub, amma indi olmuyor. Bizim prodüser, o vaxtdan demişəm, qırratdırmayıb ürəyini. Ürəyinə damır hələdir. Ona görə də düz deyir. Rəşad, sənin də öz repertuarına aid etdiyin mahnılardan var. Bəli, bəli. Bizim vaxtımız var. Odur ki, mən istəyirəm o mahnılardan birini dinləyək hazırda. İlk öncə bir Əhməd Qayadan bir Türk mahnısı var. Onu oxuyacağım inşallah. Hansı mahnıdır?
Babam mahnısı. Bu adam benim babam. Bizim qulaq yaddaşımızdadır o mahnı. Öz nəfəsimdən oxuyum onu. Buyur əzim, söz səndə, söz səndə. Çağırın babam gelsin. Ağlıma yalan gelsin. Herkes yalanlar. Ülüşten yalanım gelsin. Çağırın, çağırın babam gelsin, ay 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 ay. Ah adam benim babam, derdi dağlardan büyük, çaresiz beli büçük, hey hey hey. O adam benim babam, derdi dağlardan büyük, çaresiz beli büçük, hey hey hey. Cibinde yok parası, kafradır çarası, yüreğindedir yarası. Altı çocuk büyütmüş, bir işçi maaşıyla, o adam benim babam, hey. Ağlama benim babam, ağlama güzel babam, kara gün geçer babam. Bir kapıyı kapayan yine de bir gün açar, Allah beştir babam, hey. Benim babam mert adamdı. Mangal gibi yüreği, yumka gibi de kalbi vardı. Bir diş namazı olmadı belki. Ama kendisi onuruyla yaşayan güzel bir adamdı. Ben babamın oğluyum. Tepeden tırnağa Azerbaycanlıyım. Türk oğluyum. Türk oğluyum. Derdi dağlardan büyük, çaresiz beli küçük, hey. O adam benim babam, derdi dağlardan büyük, çaresiz beli küçük, hey hey hey. Bir gün olsun görmedi, rahat nedir bilmedi, gözyaşını silmedi, hey. Bir lokma ekmek için kimseye eğilmedi, o adam benim babam, hey. Kara gün geçer babam, ey. Bir kapıyı kapayan yine de bir gün açar, Allah değiştir babam, ey. Teşekkürler, teşekkürler Reşat.
Və eyni zamanda mən buradan Xətai müəllimi salamlayıram. Məhz Xətai müəllimin təşəbbüsü ilə bugün Şərur qrupu burada iştirak eləyir. Mən Nofər qardaşıma bir daha təşəkkürümü bildirirəm ki, buradasınız. Və eşidək. Nofər əzim ilk dəfədir gəlirsən. Odur ki, elə sən də eşidək. Allah var eləsin sizi. Bizi birinci sizin müdiriyyətinizə təşəkkür edirəm. Persiyana burada bütün əziyyət çəkənlər. Sizə də Allah can sağlığı versin. Təşəkkürlər hər birinizə. Sizi dəvət elədiyinizə görə. Sizin mən həmişə televizorda izləyirəm. Allah and olsun. Hər gün. Baxan gözləriniz var olsun. Evdə hamımız izləyirik. Allah sizi var eləsin. Musiqiçilərimizə təşəkkür edirəm. Bəli, birinci dəfədir. İnşallah dəvət eləyərsiniz. Hər gün qulluğunuzdayıq biz. Mütəmadi şəkildə. Buradan mən Xətai qardaşı oğlumla salam göndərirəm. Qərb ölkədədir. Əslində qərb ölkədədir, Türkiyədədir, qardaş ölkədədir. Uzaqdadır, onu öpürüb bağrımıza basır, yəni ürəyimizdir. Sizi də çox istəyir. Var olsun, zaten eşitmişəm, duymuşam. İnşallah yaxından da tanış olacaq. Və bizim musiqiçi dostlarımızın sırasında da, siz əminizdir də, elədir mi? Salihətə, hə, Xətayın əmisidir də, Salih. Yəni, buradan mən bölmürəm regiona, Azərbaycan bizim döyünən ürəyimizdir. Əlbəttə ki. Şərur, Ordubad, Naxçıvan, bunların bütün Qubadlı olsun, Ağzabadlı, bütün hamısı zona regiona salam göndərirəm. Nə zaman Allah bizim Azərbaycan xalqına toy, xeyir işmət eləsin. Allah şəhidlərimizi rəhmət eləsin. Amin, amin. Məkənlər cənnəti olsun, qazilərimizə şəfa versin. Bəli, qazilərimizdən də biri, bax, nağara ifadəsidir. Allah canına dəyməsin. Yəni, Şəhər müəllim, var ol. Mən çox şad oldum ki, sizin verilişinizə bağlı. Sağ olun. Mən də çox şadam ki, siz... Çox gözəl verilişin. Yəni, dediyim kimi, hər gün baxıram. Baxan gözləriniz var olsun. Biz bu verilişimiz. Təşəkkürlər. Var olasınız. Eşq olsun hər birinizə. Və mən bir təbrikim olacaq. O təbriki, belə deyək, mən çox təbriklər ünvanlamışam efir vasitəsilə. Amma dostluq ki var, o dostluğu özündə, hərəkətində, davranışında biruzə verən, bizim çox dəyərli, artıq illərdir ki, bizim bütün tamaşaçılarımızın sevimlisidir. Roza Zərgərlinin bugün ad günüdür. Mən Roza Zərgərlini bir aparıcı kimi başqa məsələdir. Bir dost kimi təbrik edirəm. Roza Zərgərli eyni zamanda bizim televiziyanın da baş prodüseridir. Roza xanım, sizi ad gününüz münasibəti ilə təbrik edirəm. Öpürəm, bağrıma basıram sizi. Nə yaxşı ki, varsınız. Mən bunu bütün kollektiv adından söyləyirəm. Bütün kollektivimiz adından sizi təbrik edirəm. Siz dostluq nədir? Bax, onu sübuta getirmişsiniz. Siz mənim üçün dostluğun nümunəsisiniz. Roza xanımı ürəkdən də alqışlayaq. Roza Zərgərli, ad gününüz mübarək olsun söyləyirəm. Bir təbrikimiz də var ki, bizim səs rejissorumuz Rəhim. Mən Rəhimi çox istəyirəm. Bugün... Rəhimin o gözəl qızı, o gözəl balası Rəhimə xanımın ad günüdür. Rəhimə xanım, mən tam əminəm ki, bizə tamaşa edir. Mən Rəhimə xanımı təbrik edirəm. Allah sənə can sağlığı versin. Və atan da, anan da, əzizlərin də, doğmaların da, bax, Rəhim başda olmaq şərti ilə, atan Rəhim başda olmaq şərti ilə sənin bütün uğurlarına sevinsinlər. Mən tam əminəm ki, sən bax elə bir balasan, elə bir evlatsan ki, hər zaman valideynlərini, əzizlərini sevindirirsən Rəhimə. Ad günün mübarək olsun. Olanları təbrik edirik. Eyni zamanda bir təşəkkürüm də var. Həmişə olduğu kimi ulduzların seçimi olan Suldu Zimanlıya dərin təşəkkürlərimi bildirmək istəyirəm. Sas düzümünə görə elə hər səhər tezləndən oyadıram Sulduzu ki, qardaş, gəl dadıma yetiş. Odur ki, təşəkkürlər tam ürəkdən Suldu Zimanlıya 055-213-1915 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz Suldu Zimanlı ilə. Suldu Zimanlı çalışdığı studiya Platin Studiyada. Platin Studiyada çox rahat bir ünvanda yerləşir. Azadlıq metro stansiyasının yanında Tenis Akademiyasının yaxınlığında. Sakit qonaqlarımız var. Bugün Güllar, sən yaxşı qızsan. Bəli. Sən yaxşı qızsan. O tamaşadan var da. Sən həmişə mənimlə, sən Yaşar Nuri. Bugün elə Yaşar Nuri ilə başladıq. Allah rəhmət eləsin. Bizim, belə deyək, görkəmli aktyorlarımıza. Onların hər sözü illərdir ki, bir aforizmə çevrilib. O tamaşada da o Firəngiz xanıma Allah can sağlığı versin.
deyir, Elçin obrazının adıyla da Elçin deyir ki, Günlar, sən yaxşı qızsan, sən yaxşı qızsan, sakit qızsan, Rəşad elə sakit əyləşib ki, bəlkə də belə deyək də, elə efirdə beləsən sən kənarda, mən səni kənardan izləyəcəm. Kənarda da belədir. Sakitdir. Hə, sakitdir. Mən də sakitəm, tanıyanlar bir... Çox sakitəm mən. Aha, amma hərdən o sakitçiliyi poza da bilirəm. Cangir, bilirəm ki, bugün öz repertuarına aid etdiyim mahnılardan biri də var ki, o mahnılardan birinin vaxtımıza görə, nə qədər də vaxtımız? Yox, gəlin belə edək. Mən SMS-lərə nəzər yetirim. Daha sonra sənin mahnınla başlayarıq. Bizim prodüser deyir ki, telefona bax, bizim SMS-lər var. Salam, hər vaxtınız xeyir olsun. Şərur qrupunu gördüm, sevindim. Mehmandır yazan, bütün şərurlara eşq olsun. Qoy məğribə dur. Mehman. Tanış. Var olsunlar, buradan da Nəşicahan, Naxçıvana, Şərura salamlar olsun. Salam, hər vaxtınız xeyir olsun. Mən sizə Qəbələdən yazıram. Elvindir adım. Bugün mənim 27 yaşım tamam olur. Zəhmət olmasa təbrik edin. Buradan bütün Qəbələyə salamlar. Elvin dostumuzu təbrik edirik kollektivimizin adından. Salam, hər vaxtınız xeyir olsun. Mən sizə Lənkəran rayonundan yazıram. Xan Lənkərana eşq olsun. Təbii ki, eşq olsun Xan Lənkərana. Qonaqlarınızın hər biri yaxşı oxuyurlar, canlı ifalar çox olsun yazırlar. Olacaq, olacaq. Aha. Hər vaxtınız xeyir olsun. Gülnardır yazan, sizin qonaqlarınızı salamlayıram. Gülnarı da o Asobu. Gülnarı da Asobu'yu Rus dilində. Təşəkkürlər, var olun. Hər vaxtınız xeyir olsun. Həmişə mən sizə baxıram, yazıram, amma oxumursunuz. Mikail bəy, biz sizi çox istəyirik. Sizə Sabunçu rayonundan baxırıq, salamlar olsun. Günel xanım yazıb bunu da. Təşəkkürlər, var olasınız. Hər vaxtınız xeyir olsun. Mikail müəllim, dünən yazdım, oxumadınız. Oğlum Zahirin 10 yaşı tamam olur. Xahiş edirəm, bugün oxuyun. Bəli, mən Zahiri təbrik edirəm. Allah saxlasın, 10 yaşda yubileydi, ilk yubileydi. Bu münasibətlə təbrik edirəm. Cəllabaddan sizə qucaq dolusu salamlar olsun. Dostumuz Ruslanı da salamlayıram. Ruslan buradadır, salamlayıram. Bizim yəqin o bir Ruslandır. Aha, sən ya... Aha, Ruslan bilə-bilə yazdırıb. İnşallah Ruslanı da görəcəksiniz. Hər vaxtınız xeyir olsun, Mikail bəy. Göyçə elinə də eşq olsun. Xahiş edirəm, Göyçəmizin də adını hallandırın oradan. Hörmətlə Mahmud, hörmətlə Mahmud. Bəli, Göyçəmizə də eşq olsun mütləq şəkildə. SMS-lər gəlir. Salam, Mikail bəy. Şirin barmaqları olan Firdosiyə və hamınıza salamlar. Beyləqandan Samir. Samir tanıyırsan? Tapşırmısan? Yoxsa, yox. Buradan üzümü tuturan bütün qovuma, əqrəbəmə, dostlarıma. Məni tək qoymayın. Öpürəm, var olun. Reklamlar, reklamlardan sonra Cangir ifası ilə başlayırıq.
sözümde bilmedim. Yıllar esti ömrüme sevilmedim, gülmedim. Bestir dözmeyi ürem, axı neylədim sənə, zalim oldun fələk mənə, verdin hər an zülüm mənə. Xəyalətkar fələyim, neylədim ki bilmədim, indi söylə fələk söylə. Sözümde bilmedim, yıllar esti ömrüme, sevinmedim, gülmedim. Ey zalim felek. Cahangir, var ol, çok güzel, çok güzel. Buyur, eyleş. Telefon hattında da tamaşasımız var. Getir, kokteyl, ha, çay da hele ki, getir. Sonra bak. Alo. Alo. Aha, az sonra yine əlaqə saxlayarlar. Eşən gətirdi çaylarımızı. Mangalı yandırmısan? Bəli. Aha, yandırmısan. Eşk olsun. Səndən yoxdur ki. Səndən. Bax, belə verişdən kim inciyər? O dedim ha bayaqları, Eşən. O göbəkləyin üstünə ki, şey, yox, yox. O Hollandski pendir. Aha, ondan da elə. Yavaş yavaş qonaqlarımız da daxsında. Buyur, əzim, Cahangir. Mahnı haqqında istəyirsən, məlumat verirsən. Mahnı hələ indi deyəcəm, ama... Aha. Onu deyirsən, göbələk falan, xalqımızın yarısı oruc tutub. Yo, Allah qəbul et, mən iftarı nəzər durum ki, iftara hazırlasınlar. İftara hazırlasınlar da. Aha, yox, deyir, alman üstünə nanə səpin. Aha, alo. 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 Salam, hər vaxtınız xeyir olsun. Salam, salam. Kimdir danışan? Mikail də danışan. Bəli, Mikailin özüdür, prodüserlərə öncə götürürlər deyə. Mikaildir. Mikail, qurban sənə, bir dənə sən səsi eşitmək istəyirəm, oğlum. Var olasınız, səsimi eşidirsiniz, Allah sizi var eləsin. Hamısını təbrik edirəm, ancaq mən ən böyük arzum oldu ki, o Mikaili üzbəyiz görürüm, onu bağrıma basım, onun üst gözündən öpürüm. Mikaildir sizlə danışan, öncə prodüserimiz sizlə danışıb, cavab verib və bağlantı yaradıb. Mən Mikailəm, sizlə danışıram. Hə. Mən istəyirəm, üzvəyib səni görürüm, mənim 75 yaşım var, mən səni bağrıma basıb, qucaqlayıb öpmək istəyirəm. Çox sağ olun, anam, var olun. İnşallah prodüserimlə mən sizin nömrənizi götürərəm, əlaqə saxlayarıq, elə özüm gələrəm, sizlə görüşərəm. Ölürəm səndən ötürü, oğlum, deməkinən oğlu yoxdur, var, oğlum var, 2 metr uzunluğunda oğlum var, idman oğlum var, amma səni ondan seçmirəm. Mən də onların qardaşıyam. Allah onların da canı sağ eləsin. Allah sizə də ömür versin. Adınızı bilmədin. Qurban sənə, bir dənə görüşəcəm ondan mən nətər varsa. Və görüşəcəyik inşallah. Allah. İnşallah. Allah sizi var eləsin. Çox sağ olun. Var olun. Amma bilmədim haradan zəng eləmişdi anamız. Müxtəlif şəkildə Elvin. Telefon bağlantısı yaradarıq, anamızla görüşərik, var olun. Kiməsə orada dediyi, dedi ki, nəyin bağısını olursa olsun. Bax, bu sevgiyə görə təşəkkürlər. Mən hər dəfə vurğulayıram ki, istər aparıcı olsun, istər müğənni olsun, musiqiçi olsun. O orada, belə deyək, səhnədə hay çıxış eləsin. Əgər özünü sevdirə bilmirsə, onu sevmirlərsə, o çıxışa da dəyməz, özünü göstərməyə də dəyməz. Adam var, gecə-gündüz televiziya qarşısındadır, amma onu sevən yoxdur.
Var olsunlar hər biri. Öpürəm, bağrıma basıram. Anamızın adını bilmədik, amma reklam verişdən sonra əlaqə saxlayacağım. Davam edirik. Çox gözəl bir mahnıydı. O mahnıya mən yenə telefon xəttində tamaşaçımız var. Üzr istəyirəm hesab elə. Alo. Bəli. Salam əleyküm. Salam. Buyurun, Mikail Güləddin oğludur. Bizlə əlaqə saxlamısınız. Mikail müəllim, sizi salamlayıram. Mən də sizi salamlayıram. Adınız necə? Qonaqları salamlayıram. Çox sağ olun. Gülnar xanım gözəl müğənnidir, gözəl xanımdır. Allah onun yolunu açıq eləsin. Elə qardaşlar da yaxşıdır. Çox sağ olun. Təşəkkürlər. Onlar da öz təşəkkürünü bildirirlər. Gülnar da sizə təşəkkürünü bildirir. Hardan zəng eləmisiniz? Albalıda, Müşnopəli. Hə, Albalıdan, bəli, bəli. Maştağadan sonra da Albalı qəsəbəsi. Bəli. Var olasınız və ürəyinizdən gələn bir sifarişiniz varsa, söyləyin, bizim qonaqlardan əməl eləsinlər. Yaxşı bir ürəyə çan bir mahnı oxudum, o qardaşım Cahib. Cahangir. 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 Baş üstə, canlı ifalarla ümumiyyətlə davam edəcəyik. İndi... Rəşad, səndə də canlı ifalar olacaq bəli, bundan sonra. Qrupla, yəni, qrupla bərabər. Təşəkkürlər zənginizə görə. Var olasınız, baxan gözləriniz var olsun. Gülnar, bir sonra deyəcəkdim qohum əqrəbə. Albalıda bilirəm ki, səndə yəni, qohum falan yoxdur. Cahangir, de. Mənə zəng gəlib, bura. Cahangiri niyə belə sıxışdırırsınız siz? Sıxışdırıb, bari mənə səhərdən. Yox, biri mənə gəldi, bir də sənə gələr zənginin. Niyə elə deyirsən, Rəşada zəng? Yox, gəldi, şarur. Gəldi. Mən qalmışam. Yo, amma Cahangir səndən istədilər mahnını. Deyirsən, səndən istəyiblər mahnını. Var olsunlar yenə prodüserimiz deyir ki, o qədər zənglər gəlir ki, yəni üst-üstə düşür. Amma belə edək də, ifalarla davam eləyək, vaxtımız da var. Yox, canlı ifaya o qədər dəqiqəmiz bəs eləməz. Belə deyək, yeniliklərdən soruşacağım, daha sonra canlı ifalarla davam eləyəcək. Yenilikləri söyləmirik biz. Bak Gülnar, de. Mahnıya görə Ruslan Səfəroğluya sağ ol deyirəm, həm də salamlayıram, gözəl bəstəkarımızdır. Ruslan xətri mən çox istəyirəm. Sonda zaten onun səsini eşitdim, bildim elə mahnı da ona aiddir. Bu mahnının da ərsəyə gəlməsi üçün mən yenə deyirəm, adını çəkmirdim, dəyərli bir qardaşım var, ona minnətdaram. Niyə adı çəkilmir? Ehtiyac yoxdur ona görə. Həm özü istəmir. Aha. Həm də ki, yəni... Yəni bu sahəyə aid deyil, də onlar? Yox, yad biri deyil. Yəni mənə qardaş qədər doğmadı, ona görə... Bildim, yəni iş adamı ola bilər, sizə belə deyək də, öz köməkliyini göstərir. Var, olsun. Var olsunlar. Mən də buradan üzümü tuturam imkanlı şəxslərə. Ki, dostlar, yəni üzüm üçün demirəm, sizə yardım eləsinlər. Bəli, sizə kömək eləsinlər. Yəni yardımı o baxımdan nəzərdə tuturam ki, yaradıcılığınıza dəstək olsunlar. Valla, onların hər biri var olsun. Ki, yəni, belə deyək də, incəsənətdə meyilli olan adamlar var ki, həvəsi olan adamlar var ki, istəyirlər ki, səhnəmizdə də layiqli olanlar var. Bugün, bax, Cahangirin özü də, Rəşad da, Gülnar da, sizin hər biriniz layiqlisiniz. Bugün səhnədə istisnalar var, təbii ki, istisnalarla danışıram ki, elələri var ki, baxırsan, nə məktəbi var, nə səsi var, yəni, heç nə yoxdur. Amma trend musiqədə. Amma, yəni, trenddədir. Valla. O bizə yəni həm mamadır. Mən ona mama deyirəm. Mənə çox dəyərli insandır. Burdan salamlayıram. Öpürəm əllərindən. Və Günay İmamverdiyeva. Günay İmamverdiyeva o da mənim müəlliməm oldu. Günayı da salamlayıram. Verişimdə qonaq olacaq gələn həftə. Çox sağ olsun. Çox əziyyət olub həqiqətən. Yenə də əsas da sənə təşəkkür edirəm ki, bizləri belə gözəl layihələrə. Təşəkkürlər. Yəni biz aparıcıların belə deyək də missiyası odur ki, sizi tamaşaçıya təqdim edək. Və tamaşaçının gözü tərəzidir. O zaten tamaşaçı peşəkarı bilir, qeyri peşəkarı bilir. Və mən də çalışıram ki, elə qonaqlar dəvət edeyim ki, onların hər birinin ifası zövqləri oxşasın, zövqü oxşaya bilsin. Belə edək, reklamlara ayrılaq. Qısa reklam fasiləmiz var. Mən SMS-ləri oxuyum, daha sonra reklamlara ayrılaq. Daha sonra canlı ifa ilə davam edəcəyik. Sözünü yenə kəsdim. İnşallah yaxın günlərdə qismət olsa, Gülnar xanımla yeni bir aranjmanda yeni bir mahnı gələcək. İnşallah. Yazırlar, salam Mikail bəy, necəsiz? Bu ay 25-i mənim Ruslanımın ad günüydü. Xahiş edirəm, siz də onu təbrik edəsiniz.
Onu təbrik edir atası, anası və qardaşı Cavid. Mən də Ruslanı 25 yaşı münasibəti ilə təbrik edirəm. Salam, hər vaxtınız xeyir olsun. Ağzəbədi rayonu yuxarı qiyamətdinli mən nazir. Qızım Dənizi təbrik edirəm. Qardaşları Turan, Asiman, bacısı Fəridə təbriklərə qoşulur. Digər SMS-lər də var ki, oxuyacaq reklamlardan sonra. O senin kara gözün, lar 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 ecan, dal kimi şir sözün, sen yanasan yar ecan, sensiz olum yaman dur, lar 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 ecan, gel başına dolanam, şirin dil yar ecan. Bizim çıx eyvana gəz qalım, çıx eyvana.
yaralı bir gün görmesem yüreğimden yaralı, yüreğimden yaralı. Alaz laz laz kanım, çık eyvallah gez kanım, çık eyvallah gez kanım. Laz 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 kanım, şerurumu gez kanım, çık eyvallah gez kanım. Şükürler, Rəşad coşdurdu şerur grupu, var olsunlar. Və Nofəl, əla, əla, həqiqətən əla. Çünki belə deyə də bir coşku yarandı, sakitçiliyi pozduq və sən çox gözəl oxumusan o mahnını. Bilmən, bugün repertuara əlavə eləmişsən yoxsa küçələrə su sərmişəm. O mahnını gələn dəfə inşallah ifa eləyərsən. Gələn dəfə inşallah. Aha, çünki yəni sən çox gözəl ifa edirsən. Şəhər, bu dəfə çay səftim. Aha, bu dəfə çay səftim, amma gələn dəfə su səfərsən inşallah. Necə, mikrofona danış, xahiş edirəm. Deyirəm, o suyu mən səpərəm. Hə, o suyu sən səpərsən öz ifanla, öz məlahətli ifası ilə indi, belə deyək də, məcazi mənada deyirik, su səpəcək, öz repertuarına aid etdiyi bir mahnı ilə Gülnar Zeynalova. Buyursun. Thank you.
Pekal, bunu bir defa okumuşam, beğenilip. Şimdi Gülnar Hanım'dan ifa etmek istiyorum. İlahi bele de güzel olar mı? Kimdi gelen çekenle güzel çekip? Yüzüze göz, göze mühürlemiş eyle mən göz çekirəm de sen göz çekirsen balama. Güney gözlüm güzellik de bir cesem, bu günlük de bir mən olup bir de sen. Oh,
yaşaya bilmirəm. Sensiz yaşaya bilmirəm. Sensiz yaşaya bilmirəm. Sensiz yaşaya bilmirəm. Sensiz yaşaya Cahangir'den, Gülnar'dan canlı canlı ifa. Gülnar zaten öz repertuarına ait ettiği bir mahnı ile başladı. Ol, daha sonra Cahangir duet ortağını tək koymadı. Geldi, koşuldu. Fərqli görünürsən. Bayağı verişe gelende tam fərqli görünürsən. Maşallah olsun. Belə deyim de, bundan önce ustadımla bir yerdeydim. Onun təsiri altındaydı. Ama indi artık sərbəstəm. Ayın nesil indi üzü sulu görürsün. Arada bir olur elə. Əladı, əladı. Bəli, devam edirik. Mən istəyirəm... Nə gülürsən, ay günlər. Mən istəyirəm sponsorlarımız haqqında söhbət açam. Daha sonra yenə davam edək. Bəli, necəs? Bu məqamda. Xüsusi sponsorumuz Sasna şirkəti. Azərbaycanın yerli brendidir. Laminat, parket, MDF, fanera, pol taxtası istehsalı ilə məşğuldur. Sasna şirkəti Azərbaycanın bütün bölgələrində, eləcə də xarici ölkələrə həm toptan, həm də pərakəndə satışı var. Sasna şirkətinin adı gələndə keyfiyyət yada düşür. Çünki bir Azərbaycan brendidir. 055-244-31-64-0-70-353-53-27 telefon nömrəsi aktivdir. Təşəkkürlər xüsusi sponsorumuz Sasna şirkətinə. Digər sponsorumuz Körpü Mebeldir ki, həm yerli, həm də Türkiyə istehsalı olan zövqlü göz oxşayan müxtəlif dizaynda olan mebellər sizə təklif olunur ki, 055-585-86-64, 055-388-86-64 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Digər bir sponsorumuz xanımların sevimli məkanıdır. NTU Butik'dan söhbət açacağım. Çünki NTU Butik niyə xanımların sevimlisidir? Həm böyük ölçüdə, həm kiçik ölçüdə. Bütün ölçülərdə ziyafət geyimləri var, münasib qiymətə, eləcə də gündəlik geyimlər var. Münasib qiymətə siz hər birini NTU Butik'dan əldə edə bilərsiniz. Bakıxanov qəsəbəsi Aygün Mol Ticaret Mərkəzinin 3-cü mərtəbəsində yerləşir. 051-968-82-82-099-968-82-82 telefon nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Mənə məlumat verirlər ki, SMS-lərimiz var ki, onları mütləq şəkildə səsləndir. Mən də səsləndirəcəm. Daha sonra növbəti ifalarla davam edəcəyik. Bəli, yazırlar. Salam, hər vaxtınız xeyir olsun. Şərur qrupunu salamlayırıq. Salih, Nofər, Rəşad qardaşımızda gözəl mahnılar oxuyurlar. Salih, Nofər, Rəşad. Aha. Yeni Ramanadan sizi salamlayırıq. Hər vaxtınız xeyir olsun. Hər gün sizə baxırıq. Nə yaxşı ki, varsız, gözəl qonaqlar çağırmışsız. Gülnara salamlar yeni Ramanadan. Yazıblar. Bəli. Mən də salamlayıram. Çox sağ olsunlar dəyər verdiklərinə görə. Eyni zamanda salam Mikail qardaş. Çox sağ olun, minnətdaram sizə. Cahan... Gözümüz aydın. Gözümüz aydın. Gözümüz aydın. Gözümüz aydın. Cahangiri çox sevirik və sağ olun dəvətiniz üçün yazırlar. Var olasın. Salam Mikail müəllim. Türkiyədən Məhəmməd Asəf Türk qardaşlarını salamı var. Eşq olsun, Şərur qrupuna yazıblar. Sağ olsun. Türkiyədən yazırlar. Mərhaba, Türkiyədən səlamlar ustadıma, səlamlar. Antalya, Kaşdan çoxlu səlamlar. Nofər abimə də səlamlar. Türk qardaşı onunla qürur duyur yazır. Eşq olsun, Türkiyədən də yazırlar. Ötən verişdə salamlamamışdım, elə Türkiyə adı gəlmişkən... Çox inciyib, sonra zəng edəm, biz telefon nömrəsini dəyişib, Evru Gündaşa buradan salamlarımı söyləyirəm. Və devam edirik. Və
Gələndə çörək al. Yox, bu evdəndir. Aha, bu evdəndir. Növbəti SMS-imiz. Aha, Xəlil Qaraşöv bizə tamaşa eləyir. Yazır ki, qonaqlarınızın hər birini salamlayıram. İnşallah gəlin, mən də verişinizin qonağı olacağım. Buradan Xəlil, salamlar olsun hər birinizə. Qarabağımızın göz muncuğu olan Ağdamdan qonaqlarınızın hər birinə salamlar olsun. O yat elindən, o yat eli bilmədim nədir, amma boyat elidir. Hə, yəni o elə yazıblar. Salamlar olsun, eşq olsun ki, hazırda bizə tamaşa edirsiniz. Salam, hər vaxtınız xeyir olsun. Ramidə xanımdır, əziz oğlum Mikail. Nə yaxşı qonaqlar çağırmışsan, mədəni qonaqlardır. Bax, həmişə belə qonaqlar çağır. Ramidə xalandır yazan Mingəçevirdən. Bəli, Mingəçevirdən izləyirlər, var olsunlar. Hər vaxtınız xeyir olsun. Şimalımızdan sizə salamlar var. Qubadan sizə Qəçirəşdən tamaşa edirik. Dostlarla bərabər Bəhlulu salamlayın, xahiş edirik. Emindir yazan. Bəhlula da buradan salamlar. Bəli, Azərbaycanımızın hər tərəfindən bizə tamaşa edirlər, var olsunlar. SMS-lər o qədər çoxdur ki, birini oxuyursan, o birini oxumursan, inciyir bizim tamaşaçılarımız. Amma istəyirəm ki, zamanımız varsa, nə qədər vaxtımız var? Vaxtımız var, odur ki, bax görürsən, Şarır qrupunu Türkiyədən də salamlayırlar. Biz də buradan bizi sevən hər kəsə salamlarımızı göndəririk. Allah xalqımızı qorusun, xalqımızın canını sağ eləsin inşallah. Və yenə də şəm musiqilər oxuyacağıq inşallah. Şəm mahnılar. Bizi Türkiyədən izləyən həm vətənlərimizin eşqinə gələcək, eləcə də qoy bu mahnı Əmrahın ünvanına da səslənsin. Türkiyədən bizə baxır bəlkə. Buyursun, Masum Qurmuzgilə salamlar. Üzü suladım oxşuysan. Buyur, buyuraq, buyuraq, buyuraq. Buyurun. Sensizliğe dözə bilmirəm, yaşaya bilmirəm, mən sensiz daha.
Yaşıl, yaşıl, yaşıl gözlerin yaşıl, yaşıl gözlerine bakarken dünya baharlaşır. Yaşıl, yaşıl, yaşıl gözlerin yaşıl, yaşıl gözlerine bakarken dünya baharlaşır. Yaşıl, yaşıl, yaşıl gözlerin yaşıl, yaşıl gözlerine bakarken dünya baharlaşır. Yaşıl, yaşıl, yaşıl gözlerin yaşıl, yaşıl gözlerine bakarken dünya bahar. Teşekkürler Reşat, Şerur grubu. Her biriniz var olun ve ben her birinizin ünvanına seslenen o SMS'lere göre, o hoş sözlere göre bize bakan tamaşaçılarımıza, bize yazan tamaşaçılarımıza teşekkürlerimi bildirmek istiyorum. Yazırlar lirikimizin Fəxrini çağırdığın üçün təşəkkürlər, Mikail. Cahangirə salamlar olsun. Orxandır yazan. Nəinki lirik, bütün cənuba, cəmi Azərbaycanımıza salam göndərirəm. Liriklə özüm də fəxr eləyirəm. Eşq olsun. Biz 2012-ci ildə görüşmüşük. 2012-ci ildə bəli, lirikdə konsert biz, biz dövlət tədbirində, dövlət konsertində bərabər şəkildə görüşmüşük. O şəkil də var səndə. Şəkil yox, video var. Video da var. Elədi mi? Hə, onu mənə yollayarsan. Olur. Bir ötən günlərə bir nəzər yetirərik. Canlı da izləyə bilər ya, Mikail. Canlı izləyə bilərikmi? Bəli, bəli, izləyə bilərik. Onu gərək öncədən verərdin, izləyərdik. Maşallah. Yəni o vaxtda, o vaxtdan bu günə çox dəyişilmiş amma sən də dəyişilmişsən. Da illər keçib. Evrika. Alo. Salam Mikail müəllim. Salam. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Sizi görməkdə, efirdə görməkdə çox şadam. Sənə qurban olun. Allah eləməsin. Nə vaxtıdır siz televizyonda görünmürdünüz. Televizyondan da küsmüşdüm, istəmirdim heç televizyərə baxım. Var olasınız. Mən Bərdədə yaşayıram, qadan alım. Harada yaşayırsınız? Bərdədə, sizə Bərdədən zəng eləmişəm. Bərdə nə gözəldir, necə qəşəngdir, yazı da, qışı da, güldür, çiçəkdir. Məndən bir xahişim də var. Aycan. Bugün benim kızımın ad günüdür. Xahiş edirəm onu təbrik eləyəsiz efir vasitəsilə. Adı nədir? Adı Aynur xanım. Aynur xanım. Aynur xanımı sizin adınızdan, öz adımdan, bərdəlilərin adından, bizim tamaşaçılarımızın adından, qonaqlarımızın adından təbrik edirəm. Təbrik edirəm. Allah hər birimizə can sağlığı versin. Sizin adınızı bilmədim. Hə, artıq belə deyək, telefon xəttində deyil tamaşaçımız. Var olsun, buradan Bərdəyə də salamlar olsun söylüyürük və deyirlər, çox zənglər gəlir, maşallah. Çox zənglər gəlir ki, aha, həmvətənlərimiz, salam, hər vaxtınız xeyir olsun. Biz sizə Gürcüstandan baxırıq, Marnauldan. Qonaqlarınızın hər birinə eşq olsun. Şərur qrupuna salam deyin. Asimandır yazan Marnauldan. Sağ olun, təşəkkürlər. Necə? Nədir? Nədir? Bax paxıllığın adı nədir? Bax salamlayırlar cəmaatı. Bir yerlə bax demişdim ki, deyəsən. Doğru da. İndi əlaqə saxlayarıq həmin nömrə ilə. Telefon xəttində yenə tamaşaçımız var. Alo. Bəli. Alo, Mikaildir danışan. Mikail bəy. Bəli, Mikaildir. Hər vaxtınız xeyir. Vəfa xəstədir sizi salamlayan. Vəfa xanım. Vəfa xanım, Vəfa xəstə. Vəfa.
Səfa. Hə, Səfa xasidir danışan bizdən bərabər. Səfa xanım, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Salamlayıram sizi Mişan bəy. Mən də sizləri salamlayıram. Qonaqlarımız da sizi salamlayır, Səfa xanım. Eləcə də Gülnar xanımı, Cəhangir bəyli. Çox sağ olun, Səfa xanım. Çox sağ olun. Var olasınız. Nə xoş ki bu gənclərə hər zaman dəstək olursunuz. Minnətdaram sizlərə. Var olasınız. Bizim də missiyamız sizin kimi xanəndələri, peşəkar ifaçıları tamaşaçılarımıza göstərməkdir, onları tanıtdırmaqdır. Bizim vəzifəmizdir bu. İnşallah sizlərlə də bərabər elə Kanal S-də verişim, mənim digər televiziyalarda olan verişimdə görüşmüşük, burada da görüşəcəyik. İnşallah. Təşəkkürlər zənginizə görə. Səfa xası idi telefon xəttində. Həqiqətən, ürəyi o qədər gözəldir Səfa. Çox, çox, bəli. Xətrin çox istəyirəm, çox sağ olsun dəyər verdiyinə görə. Vaxtımız nə qədərdir? Elə deyirlər ki, deyir ki, yəni bir-iki SMS-i də oxu, daha sonra. Bəli, salam, hər vaxtınız xeyir olsun. Bəxtiyardır, İmişlidən sizi salamlayıram, Sərxanlı kəndindən salamlar olsun, salamlar. Aha, Sərxanlıdansan sən də, İmişlinin özündən. Aha, hər vaxtınız xeyir olsun, Mikail müəllim, Roza xanımı mən də təbrik edirəm, zəng edirəm, sizinlə əlaqə saxlaya bilmirəm, xahiş edirəm Roza xanımı mənim adımdan təbrik edəsiniz, qonaqlarınıza salamlar söylüyün. Siz orada musiqilər verirsiniz, biz də burada oynayırıq, çox sağ olun yazırlar. Var olasınız, reklamlardan sonra yenə buradayıq.
Teşekkürler Firdosi, var olun. Xarı Bülbül İnstrumental Ansamblı. Eyni zamanda dostlarımızın her biri var olsunlar. Mehman, bizim qazimiz de eyni zamanda Cahangir de bizim qazilerimizden biridir. Var ol əzim, Allah sizleri var eləsin. Vətən müharibəsində iştirakınız olub. Bu haqda məlumatımız da var. Digər verişlərdə də görmüşük, danışmışıq. Eyni zamanda Əli Sintisatırda var ol və Ələkbər müəllim, bəli. Ələkbər müəllim də biraz bundan önce o canlı ifa zamanı da özünü biruzə verdi. Qonaqlarımız da Şərur qrupudur. Nofəl və Salih, bəli, eşq olsun. Çox xoş oldu. Verişimiz hələ bitmir, hələ ki vaxtımız var, hələ canlı ifalarımız olacaq. Dəyərli tamaşaçılarımızın hər birinə təşəkkürümü bildirirəm ki, bax, SMS yazırlar, çox sayda SMS var ki, bax, Elvin, elə bilirlər ki, mənim öz şəxsi telefonuma yazırlar, yox, Elvinə yazırlar, Elvin mənə ötürür o SMS-ləri, hansı ki 050-291-42-42 telefon nömrəsi ilə çox SMS-lər var, amma belə edək ki, birini oxuyursan, digərini oxumursan, aydındır. Davam edəcəyi mən istəyirəm. Günlərin növbəti bir mahnısını dinləyək. Daha sonra vaxtımız var, o vaxtdan da istifadə edəcəyik. Elə hər üç qonağımız öz canlı ifaları ilə bugünə yekun vuracaqlar. Amma günlərdən gözəl bir ifa səslənəcək öz repertuarına aid etdiyi mahnılardan biri.
İfaya göre sen bu mahnını benim efirimde bir defa ifa eləmişdin, elə mi? Aha, öz repertuarında aid etmişsən bu mahnını, çok güzel de alınıb. Bir mahnın da vardı, bugün gözlədim o mahnını ifa eləmədin, Elxan Şirinov'un repertuarından olan. O mahnıydı da, yoxsa? Başka birisini sevebiliriz. Başka birisini, çok güzel alınıb bu mahnını da, inşallah, inşallah gələn verilişlerin birində mütləq şəkildə ifa eləyir. Yeni işlerimiz gəlir, inşallah gələn efirlərdə hazır. Aha, yeni işler de var. Bəli, bəli. Duet şeklindedir yine, yoksa? Yeniden inşallah, bayağı dedim. Yaxın günlerde bir güzel, sevilen mahnı yeni aranjmanda. Yeni aranjmandadır, necəs? Yeni aranjmandadır. Ve inşallah uğurlar, uğurlar. Yine de üzümüzü tuturuq. İmkanlı şəxslere. İmkanlı şəxslere. Aha. Yine deyirlər telefona bak. Vallahi telefona bak deyirlər, sonra deyirlər tamaşaçılarımız inciyərlər, Mikail. Aha, Goranboydan əziz dostlarım Cahangir və Gülnara salamlar deyin, İzzətdir yazan. Bizim qrup yoldaşımız İzzət. Çox sağ ol İzzət, təşəkkür edirəm. Salamlayıram mən de İzzət. Eşk olsun, bəli. İzzət özü də müharibədə iştirak edir, özü də müharibədə. Var olsun, var olsun. Vətən müharibəsi iştirakçısı da, elədir mi? Yəni, təbii ki yazmayıb, amma siz məlumat verdiniz. Salam əziz kardeşlerimə, hər kəsə salamlar, qonaqlarınız yəqin bravo yazmaq, indi bilmirəm bırı yazıblar, aha, qonaqlarınız belə məndən Nofəl abiyə salamlar deyin yazıblar. Aha, Türkiye'den bak. Bugün Türkiye əməli başladı. Ancaq Türkiye'de. Bu ne ya, bu ne ya? Abi ne yapıyorsun sen ya? Salam Mikail Bey, çok sağ olun. Gözel veriliş, aparırsınız qonaqlarınız da Super Firdosi'dan yanıq kələm istəyirdik. Sonra elə bilərsiniz. Bak, özü bilə-bilə ya. Bilə-bilə. Nofərin adını nə vaxt çəkirəm, bu buradan yazdırır. Bu buradan yazdırır. Aha. Salam, hər vaxtınız xeyir olsun sizə. Balakəndən baxırıq. Mikail Bey salamlayırıq. Bir de Cahangir Bey'den güzel mahnı. Cahangir Bey'den. Sonra yani sonra deyirsən ki ben. Yok sen gelirmiş. Ama özüm yazdırmıram ha. Aha. Salam ay yeri. Ne yaxşı canlı elədiniz. Məhbubədir yazan. Eşk olsun qonaqlarınıza. Tərtərdən salamlayırıq. Firdosiyə salam. Sen dayanma. Telefon hattında da tamaşaçımız var. Alo. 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 Salam, her vaxtınız xeyir. Salam, her vaxtınız xeyir Mikail Bey. Hardan zəng eləmişsiniz? Kimdən danışırım? Mən Gəncədən zəng eləmişəm. Samıq rayonu İnstitut qəsəbəsindən. Var olasınız. Baxan gözləriniz var olsun. Nətərsiz qadan alın. Bilir, mən sizi laf çox istəyirəm. Mən də yoldaşım da. Var olun. Sizin bütün verilişlərinizi izləyirik. Allah canınıza sağlık versin. Keçmiş de olsa bayramınız mübarek olsun. Minnettarım. Qadasını alarım senin. Bilirsen ki, seni oğlum kadar çok istedim Allah hakkı. İndi görmeseniz de
səsimdən hiss eləyirsiniz. Burası həyəcanlıyam. Təşəkkürlər. Çox sağ olun. Buradan Gəncəmizə, Samuxuya salamlar. Və qısa reklam vasiləsindən sonra yenə görüşürük. Hər birimiz var olaq. Bəli, qısa aradan sonra yenə qayıtdıq. Bir daha mən qonaqlarımız adından, musiqiçi dostlarımızdan, zarafat edirik, mən Firdosi ilə zarafatım var deyə. Amma hər birinin adından mən Mikayıl, dəyərli tamaşaçılar, sizin hər birinizə minnətdarımı bildirmək istəyirəm. Və belə deyə, bəlkə də veriliş ərzində mən bu sevincimizi yəni qonaqlar adına söyləyirəm. Bu sevinci bir ruza verə bilmirəm o qədər də, amma bu çox sevindiricidir. Hər kəs, qonaqlarımız da deyə bilər ki, bu o qədər sevincli bir hissdir ki, təkcə sənə baxmırlar. Eyni zamanda sənə tamaşaçılar öz hissini bir ruza vermək üçün zəng eləyirlər. Bax, bölgədən zəng eləyənlər, belə mən belə deyək də, belə deyim də, yəni loru dildə deyək, belə özüm kimi deyəcəm də, pulunuzdan keçirsiniz, konturdan keçirsiniz, zəng eləyirsiniz. Çünki bölgələrdən zəng eləyəndə onlar mobil telefon vasitəsilə zəng eləyirlər. Bizim şəhər telefonuna, təbii ki, orada, belə deyək də, kontur gedir, onlardan gedir. Mən minnətdaram hər birinizə, halal eləyin. Çünki bundan böyük sevinc ola bilməz. Tamaşaçı sənə baxır, eyni zamanda öz hissini bir ruza vermək üçün, öz sevgisini bir ruza vermək üçün zəng eləyir, bizlərlə danışır. Eləcə də SMS yazanlar bizim 050-291-42-42 telefon nömrəsinə. Mən ötən verişlərin birində də, səhv eləməsə, Əflatun Qubadov idi. Mən o həmin verişdə də çox sayda, bax, bugünkü kimi SMS-də, Maraf Ağa evdə olanda çox sayda SMS-lər gəldi. Mən həmin gün də dedim, bugün də tam ürəkdən deyəcəm, qoy desinlər, Mikayıl təkəbbürlü danışır. Qoy, eybi yox, məsələn deyirəm də. Amma mən təkəbbürlə danışmıram. Mən reallığı deyirəm ki, mən digər televiziyadan, bax, hazırda dayandığım məkana, televiziyaya gələndə, dostlarımdan bir neçəsi söylədilər, tərəddüd elədilər ki, nigarançılıq etdilər ki, Mikayıl, birdən tamaşaçı səni itirər, birdən tamaşaçı səni görə bilməz, amma var olun, aparıcı da, sənətdə olanın hər birində gücü, elə bir güc olmalıdır ki, hara gedirsə, ona baxan tamaşaçısını da ora cəlb eləyə bilsin. Mən bütün tamaşaçılarıma dərin təşəkkürlərimi bildirmək istəyirəm. Hər biriniz var olun, sağ olun, o xoş sözlərə görə. Belə bir söz var, deyir, kiminsə kiməsə borcu yoxdur. Valla, amma o sevgini ki, siz bir ruza verirsiniz, təşəkkürlər, təşəkkürlər, bir daha hər birinizə təşəkkürlərimi bildirirəm. Qonaqlarımız, aha, bugün də məlumat verirlər ki, operatorumuz Orxanın dostu Eyşənin adı günüdür. Orxan hansıdır bizdə? Orxan, sənsən Orxan. Aha, operatorlarımızı yeni-yeni tanıyıram, Simaz'a tanıyıram. Mən Orxan adından Eyşən dostumuzu təbrik edirəm. Eyşən, ad günün, özəl günün mübarək olsun. Bax, bunu da Orxan adından söylədim. Qonaqlarımızın hər birinə təşəkkürlər. Günlər, əzim, var ol. Eyni zamanda Rəşad, şad oldum. Çox sağ olun. Cahangir, sənlə tanışdığımız zaten var idi. Eləcə də Şərir qrupu. Valla, ilk dəfədir görüşürük, amma istər Novfəldən, istər Salih bəydən o qədər pozitiv, belə isti münasibət, doğmalıq hiss elədim ki, elə bilirəm, valla Novfəli bir 100 ildir tanıyıram. Elə bilirəm ki, Salih bəylə bir neçə dəfə də bir yerdə əyləşmişik. Var olasınız. Təşəkkürlər. Dəvətimizi qəbul etdiniz, gəldiniz. Qaldı ki, xarı bir-bir instrumental ansamblu. Bunlar mənim qardaşlarımdır, bunlar mənim dostlarımdır ki, mənlə bərabərdilər. Elə beləcə də olacaq inşallah. Dəyərli tamaşaçılar, məhz gəlin, yəni qonaqlarımız gəlsin. Mən sizlərlə sağollaşıram, amma bu verilişimizin yekunu demək deyil. Qalan dəqiqələri qonaqlarımız canlı ifalarla sağollaşma edəcəklər. Sabah da görüşəcəyi, sabah da çox maraqlı qonaqlarımız olacaq. Hələlik. Üzü bəri, baxan gözə, sənə közü qurdalama. Gözlərini sözü baxma, sinəm üstən yol qalama. Sən bir Allahdan qansısan, mən qanadlı vermədən. Çəkiləsi dərdim azmış, lanə çəkəndiysə, siyə. Gönlüm neysə, siyə.
verilişə, Sosna İstehsal Topdan Satış Qapalı Səhimdar Cəmiyyəti, Körpü Mebel və M2U Butikin sponsorluğu ilə baxdınız.